Yaşıdır komedi kana. Gülmeli mezeli sahneler ile size gülüş verir komedi kana. Yepyeni sahneler Edirik her şeyin en güzelini. Sizlere gülüşüp baş ederiz biz. Sizin karşınızda komedi kana. Edirik'e gayrı komedi kana. Baş sponsorumuz Abşeron Ticaret Mərkəzidir. Əgər evinizə nəsə lazımsa, qəti özünüzü yormayın. Abşeron Ticaret Mərkəzinə gəlin. Tekstildən tikinti materiallarına, ofis mebellərindən, ev və bağ mebellərinə, xırdabatdan elektronikaya qədər sizə lazım olacaq hər şeyi inanılmaz qiymətlərə burada əldə edə biləcəksiniz. Abşeron Ticaret Mərkəzi eviniz üçün hər şey. Ünvan Lökbətan dairəsinin yanı. Minibos uşaq bezləri qoruyucu, super elastik və hipoallergik xüsusiyyətləri ilə körpənizə gün boyu rahatlıq verəcək. Yumuşaqlığı ilə körpənizin həssas dərisini qoruyacaq. Sızdırmayan güvənliyi ilə gecə saatlarında da körpənizin fasiləsiz yuxu almasına yardımcı olacaq. 050 353 5111 nömrəsinə sifariş verdiyiniz zaman məhsul qapınıza dək tam olaraq ödənişsiz çatdırılma edəcək. Xüsusi sponsorumuz Bizondur. Bizon 2015-ci ildən istehsalata buraxılıb və qısa müddətdə inkişaf yolu keçib və bugünkü gün sevilən içkidir. Bizon yüksək ixtisaslı mütəxəssislər tərəfindən hazırlanır. Bizonun əsas məqsədi sizin sevimli içkinizə çevrilməkdir. Bizon için ki, ləzzəti dadasınız, həm də keyfiyyəti hiss edəsiniz. Sponsorumuz xanımlarımızın evdə ən yaxın dostu olan Quix əşyalarıdır. Quix əşyalarını ölkəmizin bütün bölgələrində elektron məhsullar satılan mağazalarından, həmçinin ofisat mağazalar şəbəkəsində əldə edə bilərsiniz. Quix-in şirə çəkəni, ət çəkəni, kofi üydən aparatı, mikseri, feni, tost soranı, blender və elektrik peçi ailə qurmağa hazırlaşan xanımlar üçün əvəzsiz cehizdir. Quix əşyaları, evimin əşyaları. Uzun zamandır tum bazarında özünə məxsus keyfiyyəti və ləzzəti ilə seçilən Çiko günə baxan tumları və çərəzləri daha yeni bir məhsulu sizlərə təqdim edib. Sarı qablaşdırmalı qara ildırım tumları. Dostlar, bu tum görünüşünə və növünə görə ən əsas da irliyinə, dadına görə çox fərqlidir. Kərim tum marketlərində var, tövsiyə edirik sizlərə. Slavyanka suları komediyaxana komandası olaraq bizim gümrahlıq mənbəyimizdir. Slavyanka suları həm rahat içilir, həm də faydalıdır. Ölkəmizin hər bir ölkəsində, eləcə Bakı və Sumqayıt ərazisində evlərə çatdırılır. Slavyanka dağlardan birbaşa evinizə gələn təbii minerallı sudur. Sponsorumuz şasi avto ehtiyat hissələri mağazalarıdır. Almanya, Yaponiya, Koreya və Amerikan avto ehtiyat hissələrinin satışını həyata keçirən şasi mağazalar şəbəkəsi Avropanın tanınmış brendlərindən sayılan Denkerman, JP Group, Ashika brendlərinin askı sistem və əyləc sistemlərini, BBR Alman brendinin yağlarını, BSC Türk brendinin akkumulyatorlarını və yağlarını, Tatko Türk brendinin təkərlərini təqdim edir. Həmçinin öz məhsullarına rəsmi zəmanət verir və eləcə də kreditlə də əldə eləyə bilərsiniz. Şasi, illərin təcrübəsi. Əlaqə, Ulduz 0440. Gəl görüm, akşam olub, sənə yerə qalın qaradır. Qardaşın sənə üçün belə samovar dəmləyir. Qaynadmışam, sayım dəmdə. Nəyə edirəm, heç sayım. Mən nə tır qalacaq, nişanlan. Çıxdım ağzına, sağ ol, yüzün qar olsun sənin həmşə. Sağ ol. Gəldim mən deyənə. Sağ ol, sağ ol. Sən canı oğlum. Heç sənə də ol. Sən canı gəl. Qardaş, buraya gəl. Gəl buraya. Biz, hadasan. Biz insanıq da, qardaş. Biz nişanlıyıq da. Mən hə, sən bilmirəm, hə, de. Bax. Bizim aramızda küslük də olar, barışıq da ola bilər, başa düşdü. Nə aramızda yüngülvari bir dənə mübahisə düşdü? Qardaş, mən deyirəm, o deyir. Mən deyirəm, o deyir. Mən deyirəm, o deyir. Mən deyirəm, o deyir. Sonra o deyir, o deyir. O deyir, o deyir. O deyir, o deyir. O deyir, o deyir. İmkan verir, mən ağzımı açım. Sən burada heç nə demədin? İmkan verir ki, ağzımız açaq. İmkan verir ki, zalimiz zalim. Trikaladız nişanlan. Qaytarıram üzüyü. Qaytarsan. Qaytarıram üzüyü. Gəldim mən deyənə. Mən deyəndə ki, əki, subaylıq, subaylıq. Bana mənə bax. Nə şey evlənmirəm mən? Mənə başıma xarabəcə, vaxtın gedir, evlən, vaxtın gedir. 47 yaşım var, evlənməmişəm. 47 yaşım var, evlənməmişəm. Sağlam... Maşallah, ciyar heç işləməyim, ha. Sağlam həyat yaşıram. Kef edirəm. Əki,
Sən əslində günah sənin özündədir. Sən Sən hər şeyi tutmalıydın. Nə tutmalıydın? Bizim adətlərə baxanda görürsən ki, orada incə bir mesaj var sənə. Mesaj. Sən onu tutmalıydın. Nə mesajı? Toy günü. Heç fikir verməm sən. Nə mesaj? Toyda gəlin nə geyinir, bəy nə geyinir? Bəy qara geyinir, belə normalda. Bu nə deməkdir? Gəlin dağ geyinir, da? Bu mesajı vaxtıqcan bizə ötürdülər, ya İngilislər, ya Almanlar. Onu dəqiqləşdirəm, amma İngilislər ötürdülər deyəsən. O deməkdir ki, bunun bu gündən qara günü başladı. Vəssalam. Evləndin ha, kişilərin qara günü başladı, qutarı getdi. Biləsən. Qardaş, yoxdur belə şey, inanırsan. Bu, təzə qanun sıxı verir, gelirlər toydan əvvəl qan analizi verirlər, görürüm bir-birinə uyğun gəlir, gəlmir. Yəqin etmirsən də. Qardaş, onu ləğv eləmək lazımdır. Qızın çənəsindən analizi götürsünlər. Çənədən? Gör, bu çənəyə güc gəlmək olar, olmaz. Nə qədər söz susur. Harada başlayır, harada qutarır. Qardaş, belə şey yoxdur, sənə belə şey yoxdur. Bir dəqiqəyə 150 dənə cümlə qurur, ha, şizalım gözü. Bəh. Elə bir Aytaçın arxasıdır. O boyda hadisəni bir dəqiqəyə danışır. Yoxdur belə şey, mən nevruz olmuşam, he? Yaxşı, sakin ol. Sakin. Diktafon qururam, diktafon qoşuram ki, o bu gedəndən sonra buna qulaq asın. Görəm, bu nə danışır? Onda da başa çıxmır, ha? Qaytarıram nişanı. Qaytar, nə qədər vaxtı qaytar, görə də. Sən tirkaladın da məni. Haçı, mənim özüm subay həyatı yaşayıram. Mən sənim qaytar, subaylıca. Adə fikir verə kişi. Haqsızlıq biz kişilərə çoxdan var, ha. O adətimiz var, bizim. Gəlini evə gətirəndə boşqab qoyulur, əyəqin altına sındır. Ha? Bu nə deməkdir? Orada nə mesaj var? Nə mesaj dursan orada? Boşqabı verir, nə mesaj? Nə istəyirsən orada? Maşın mexanikadır, yoxsa avtomat? Yox, sənə nə deyib evləndirilər, mən bilmirəm, mən ki. Nə? Boşqabı, gəlin gəlib boşqabı sındıranda o əyğın vurur boşqanın ortasında, boşqab paralanır, ha. Gəlin orada oğlanın bütün ailəsini deyir ki, gəlləm belinizi qıracam, ağırlı olun. Ağırlı olun, belinizi qıracam. Hər şeydə mesaj var. Sən birinə deyin mesajın. Hə? Bax, gəl buram. Bu, süt pulu verilərək qızın anasına, süt pulu. Gəlirə qoyulara ovucuna, ovucuna. O süt bunu niyə verirlər? Nə mesaj var orada? Evdə neçə uşaqsız? Uşağın südə nə dəhli var, ha kişi? Ananın ovucuna, qızın anasının ovucuna pulu niyə qoyurlar? Nə qoyurlar, denən də? Orada bir dənə incə mesaj var. Bu mesajı tutmazsan sən. Yəni, orada qızın anası deyir ki, bu ovucuma qoyduğundan ən azı ayda bir dəfə. Bir dəfə olmasa mənim ovucumda. Sənin evində dişli olmayacaq. Qızımı elə tırqalacaq, hər gün tırqa, hər gün dırdıq olacaq sənin evində. O, həmin süt budur, oğulun anasını verin də. Oğulun anasını niyə vermirlər? Yoxsa oğulun anası oğulun sütlə böyütməyib, hə? Yoxsa sənin anan zulümlə boboyda oğul dünyaya gətirib, hə? Yoxsa sənin anan səsi götürmüşdü bütün doğum evi səni, sancı çəkə-çəkdi oğul, hə? Yoxsa sən, anan orada zulum-zulum ağadı, həkim gəldi ki, kesir belə, qaynanası da ki, yox, özü doğmalıdır. O zulumu sən, anan çəkməyib, ha? Yoxsa sən, anan, sən, anan, sənə süt verməyib, eşkəsini ilə böyümsən sən. Yoxsa o? Bizim adətlərdə mesaj var. Bunu bizə ötürürlər, Hindistanlı da tuturlar kimsə. Tutmalısan, ha, adı sənə minə. Bunlarısan, haradan bilirsən, ha, haradan bilirsən. Mən niyə evlənmirəm, 47? Tortun üstünə şam qoymaya yer yoxdur, he? Amma evlənmirəm, evlənməyəcəm, ha, ki. Buna bax, bir də görürsən, Zeyzə bax. Zeyzə böyük bir mesaj var. 7 döşək, 8 yastıq, yorqan verir. Mənəm arvadımdır, bir döşək, bir yoğan bəsdir. Orada nə mesaj var bilirsən? Gələcək. Döşək gedir. Bunu tutmaq lazımdır. 2 dənə yorğan versə bəzimizdir. Yox, biz gələcəyik. Qoy orada dursun. Tutmaq sənə. Qaytarıram. Gecikirsən. Sabi dən söz deyim. Sən mənim konkret gözüm açdın, ha. Gözüm? Sağ ol, etsin. Sağ ol. Canım üçün gözüm açdın nədir? Sən bura gələndə sənin gözüm sənə tərəydi. O tədə dolmuş itin küçülərin gözü olmayı. Belə anasını tapamını. Bax, elə idi. Biraz
Biraz hündür bak təpəniş var. Yaxşı. Qaytar. Qaytar qardaş. Qaytar. Qaytar. Sən öl qaytar. Su. Qaytar. Subaylıq. Ana orta neyirsə. Adamın anam çaydan dəmiyəcək. Çayımız hazır deyir. Nə var nə var nə dur. Görsən. Sumalar azadım ağa. Yaxşı düzüb qaçmış. Görsən evli kişi hamıdan axırda gəlir. Gedik ki. Bıraxmırlar. Amma subaylıq. Mən nə görmüşəm? Nəyə sənə görüşmə? Normalda gəldin, mənlə niyə görüşmürsən? Səni var gördüm, səni görmədim. Bağışla. Nə var deyirəm? Nə qədər bu boyda samavar görsən, mən görmürsən, hə? Yəni sən də samavar boydasan da, sən elə danışsan ki. Allah onu anlatasan, bir dənə qəşəng çaysın, sağ çaysın. Sağ ol. Amma təzə bə, toya da hazırlaşırsan, həm başlayırsan evdə. Elə dəvətnaməni burada paylaşırdıq. Dedi bir Zeynalar elədi, götürərdiz payını. Nə dəvətnamə? Hə. Evlənmir. Hə, bu qatar. Keçdi mənim tərəfə. Mən sənə dedim bu problem var. Ha, bir dəqiqə. Mən sənə dedim. Mən sənə söylədim. Ha. Bax gedim sonra danış da. Burdayam. Mən bu ki dedi mən Ronaldo'nun xəstəsiyəm. Mən dedim ki problem vardı. Bunda problem var. Mən sənə söylədim. Bir dəqiqə. Nə danışsan Azənin oğlu? Qaytarıram. Nişanı qaytarıram. Ha, tanışım. O bir məsəl var, deyir Subali sultanlıqdır. Hə. Mən indən sonra sultanam. Sultan yaşa. Qaytar. Hə, danış. Hə. Subaylıqda sultan olan kişi evlənəndən sonra da sultandır. Kişinin gözündən lazım bu. Təməl bərk olur. Təməl səndə var, təməldə var. Boşluq var. Sənin betonun zəif olub. Mən sənə söz deyirəm də. Sən 350 veriblər. Betonun şey var. 400-lük var bir də şey. Sən 350 veriblər. Səndə var, səndə beton yoxdur. Eləcə qumdur. Yaxşı çaydı, yaxşı çaydı. Bilsən, məndə başa taxta evdir. Yönədir. Sonra fikir verir. Qulaq yoxdur, o da indir, haqlıdır da. Nə haqlıdır? Deyir, təməllə tə qoydunsa, elə də gedir də. Yoxdur. Mən də qaytarım. Mən də çeyirin ailə başçısı. Ailə saxırıram, uşaq saxırıram. Və sarıldı. Belə. Buna bax, hələ. Təməl məməl boş şeydir, mən səbəb sözüm. Qarlaşıb da, qarlaşıb olası da. Təməl də boş şeydir. Avara boş istəyəməni. Sənə bir dənə primitiv sual verim. Evə sahanı istəyərsən. Evə, nə bilim, indi qurub dağılaşanda saat 2-də, 3-də, 4-də. 2-də, 3-də. Evlən, doxun var 7-dən gecə bəcəl. Gecə ilə sən qurubu dağıdarlar, gecə ilə. Çox qurublar dağılıb mənə gözümün qabanda. Hə, qaytarım mən. Mən qaytarım. Sən özünü fikir özün, buraca. Qaytarım. Mən səhəbdən sözüm, mən səhəbdən əvvəldən dedim, bundan nəsə problem var, onu görbə evlənmə. Hə, mən səhəbdən. Azər. Şax döyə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 
Bravo. Ha, sen ne nişan koydun? Diyor musun diye böyle? Eve cüz geldin. Ha. Bir tane sarışka alırsın. Bir tane sarışka. Girdin eve. Arvat deyindeki hardan gelirsen. Sarışkanı çıkarsan deysen dedene sarışka almışım. Ve sana statistika görsedir ki her bir kadının dedesini aldığın sarışkaya göre arvat mumluyor. Statistikadı bu. Ve sana 7 matlık sarışkanı zöhbet bağlandı. Atıya işte atıya. Bu atıya o atıya işte. Elinden çüktü 5 mat 3 mat. 7 matlık sarışkanı ama söhbet bağlandı. Söhbet bağlandı ama ne seyirin aile başlısı yani mi? Aile. Bıra bak. Bu iki uşaq demektir. Ne dersin? Maskalanır. Ayşi, maskalanır. Sen kulak as. Sen kalaşa kulak. Sen onunla koy evlensin de. Sen onunla tır koy. Ayşi. Aile hayatı kuran kişinin yüzü bir defa gülür. Bir defa. O da toy günü. Şakir çektirende. Ben sana. Onun da keyfinden gülmür. Gelin ayağa böyle vurur ki güldenen bari şakir çektirir. Bırakacaksınız. Hadi ben kalmışam böyle bilmirəm. Yüzüp. Toyu olan her hansı bir kohumun dostu yadırasan. Toyundan bir hafta sonra gel ona bak. Qarın çıxır. Saç ağarır, saç tökülür. Canım üçün. Bax, çıxan Tarqoviya nə qədər keçər kişilər var, saxlayaq. Onunla 9 evlidir. Bu saçı yonan var. Saça bax, heyfdə o saçın. Dəymək, buna bax. Buna 47 ildir bu saça bax. Hələ bunu bir daha qamarlayan yoxdur. Yondurma o saçı. Orada razıyam. Canımsın, benim bir tane saçım var idi, Barış Manto. Hamamda çimirdim, saçımı belirdim bak. Buna bak, yoktan, yoktan gelmiyorum. Bir ara dadanmıştım buna. Kaşıdı mı? Hayır olmadı. Bir tane dene tüy çıktı mı? Gettiyen, gettiyen. Harada tövmeyeceksin de saçı. Ne? Saçı. Balayına. Şey dersiydi onda da balayına gedendi. Balayında? He. Hara geçmiş ki balayına böyle saçın töküldü? Gedemedik deyin töküldü de.
Sen. Qaytar, qaytar. Ha, ailəyə, ailəyə gir. Ha, evlən, işləmə. Mən görsən, səhər dururam, gedirəm, yürürəm, traktora. Şumuluyuram ey yeri, şumadım, şumadım, başımı kaldıram ki altıdır, geldi mi? Biraz şişliyorsan, şişlemek lazım. Saçlı ne işler? Sende var, bende var, ne farkı var? Sende benim ne farkım var? Ne farkı var? Yerim ben de iki uşak, iki tane. Aile de öldü. Sen... Ölende neyle gidersen, evakuatorla gidersen. Ötür iki tane uşak olsun, çaparsın. Bu da o işe sattı. Zeyn vırsan 175'e, inansan. Gəllər sənə götürüb aparıb özləri dəfn edirlər. Bəs sənə heç nə özüm mə. Yük daşıma. Zəngəliyəsən. Zəngəliyəsən. 175. Mən sənə görə deyirəm. Bir ara evlənməkdə problem yox. Bax, məndən nə problem? Ay evlən, ay evlənmə. Onsa evlənəsən. Onsa girəsən bu dənizə. İndən gir. Ağa verdi söz indi. Mən öz xoşluğuma evlənmirəm. Mən məcburiyyətdən evlənirəm. Kim məcbur? Bəzi şeylər var da. İndi qonaqlı zad olur görsən xalam gəlir. Mənim də xalamla aramda münasibətimiz dost münasibətidir. İndi ha, xalan sənin dostlarındır bilirəm. Ne deyirsən? Sen ne deyirsən? Ne deyirim he? Ha, dedin xalan dostlarındır, tanırsan xalasını onu. Sen benden ne yaxşı tanırsan ki? Mən bilirəm ki 47 il sən nə subaysan. Uşaq da öyle değil mi? Yine subayım da sen... Ben dardım içme deyirəm. Bunlar kimdir ha? Rahatsın. Ha, kardeşim. Neyse ben xalamla dertleşirəm bilirəm. Gözün xalam beni çekir bir adam məclisə deyir ki bac oğlu bəs. Mən sənə xalanam. Asma üyəyini deyib utanma. O bilirəm sənə xalan dert dinleyəndir. Ha Zeynal, sözde de boşsa ne sen ne sen? Yok, sözüm ne olur ki? Sözü, ya ben seni kulaksın ya sen bana kulaksın. Yok, sözüme geldi, dönüp düşün. Ha, ben deyim ki, bacı oğlum, ne sen problemine de boşsa sen? Nedir senin yüreğini açma deyin, hiç utanma, çekinme. Ben senin halana. Ha, ben de, böyle bir sıfasın, yani kardeş de bilirsiniz de, ben... bu oğlanlar yoktu, meşta değiller. Bodybuilding. Ha da kulturizm, multurizm ya da yoktu. Ha, kulturistler, ha. Ben onları fanatiyim, ha, ben de... O nasıl deyirəm? Bak böyle yığırlar. Söhbət elə də dişini sıxırsa. Nə? Dişini sıxırsa doğru. Sıxmıram, ben fanatiyam deyirəm. Mən də bunların şəklindən mənim evim doludur. Hansı künzə baxsam, bak biri belə dayanır. Bak, bak biri belə, belə, belə. Örürür. Örürür. Aç, örür, örür. Hayf o xaladan. Bax, belə şəkillər dolub da. Mən də yatanda başımın üstündə belə sımasın. Biri belə dəyənib. Biri də belə dəyənib. Bax belə, başımın üstündə. Hə, bunu da atam görüb, belə-belə də. Mənim atam elə otağıma girəndə öl. Biraz elə-belə girdi, mən belələdi, bax belələdi. Sonra durdum dalınca çıxdım, deyəm, atam nə olub? Bəs mənə deyir ki, hay bala, sən bu evi bu şəkillərə nə doldurursan? Nə problemin var? Nə dərdin var? Sən niyə evlənmirsən? Sən Mən də bax bu söz söhbətləri üstündən qaldırmaq üçün məcbur evlənirəm. Hələ problem yox. Evlənməkdə problem yoxdur. Mən özüm də neçə il ailə başçısıyam, deyə deyirəm. Hə. Ailədə söz söhbət oldu, yüngül söhbətlərlə yola versin ki. Arvada baş qoşmursa, arvada baş qoşdursa iş böyüyəcək. Tanış baş qoşma və sənə qutardı getdi. Nədə baş qoşmayı? Danışır da anam. Ona görə deyirəm ki, ürəkli ol. Ürəkli ol, ailə başçısı ol, ailəni qoru, qoru şey eləyir. Yox, nətər baş qoşmursan, nə deyirsən arvada? Çox şey deyir, fikir vermə də. Nədir deyirlər, nətər məsləhət? Nətər məsləhət? Hə, fikir. Nətər əni? O vədə danışır deyir, nətər məsləhət. Məzələr söylesən. İki şəlmi, nətər məsləhət. Səni söysə də? Yəni, məsləhətdirsə söysün, mənim kimsə deyir. Zeynal! Zeynal! Zeynal, bura gəl. Tez, əlim ayağım sənə dəyməmiş, gəl bura. Gəl bura, Zeynal. Gəl. Gəl də təzmən qısa. Sən də bax, nə qədər gecdir, qayıt. Burda, burda. Zeynal, deməli sən. Sən olan bəndə demədin də, dünən axşam sən hardaydın, hə? No problem. Mən də çamadanını götürürəm. Stop. Boşanıram səndən. Gedirəm atam evinə, Zeynal. Ne tər məsləhət? Zeynal, mən səndən boşanıram. İstəmirəm də məni dilə tutma. Ağır var məndən sənki. Bezmişəm səndən. Bıxdırmısan məni. Boşanıram səndən. Ne tər məsləhət? Elə bilir
bilirsən? Elə bilirsən uşaqlarımı səninlə bir evdə saxlayacağam? Saxlamayacağam, uşaqlarımı da götürəcəm. Öz də uşaqlarıma deyəcəm ki, onların sən adlı atası yoxdur. Mən ötür məsuliyyətdir. Uşaqlarımı da özüm böyüdəcəm. Özüm öz halal zəhmətimlə. Heç qoymayacağım ki, sən tərəfə də baxsınlar. Zəng eləmə məni, axtarma məni. Bildin Zeynal? Bildin gedirəm atam evinə. Ötür məsuliyyətdir ya. Prosta, nə qədər olmaya atalarısan da, heç olmasa altı bazar gəlib görərsən uşaqlarımı. Ötür məsuliyyətdir. Hə? Heç olmasa uşaqları gəlib görəndə, özün gəl də. Mən də balkondan boylanım. Heç olmasa arada bir sənin onur üzvü görüm. Nə tərməsləyət? Amma onu bil ki, Zeynal, biz iki adekvat insan kimi oturub üz-üzə söhbət eləsəydik, bəlkə də ailəmiz heç dağılmazdı, Zeynal. Nə tərməsləyət? Hə? Zeynal, onda istəyirsən sən axşam bir restoranda bir masa danış, şam ışığında sevdiyimiz musiqilərdən bir yerdə ikimiz oturaq. Danışaq bu mövzunu, hə, Zeynal? Nə tər məsələyətdir? Yox, Zeynal, bildim. Heç restorana artıq xərcə ehtiyac yoxdur. Mən öz əllərimlə, qəlbimdəki olan sevgimlə sənə nə istəsən bişirərəm. Nə tər məsələyətdir? Zeynal, olar səni qıcaqlayım. Nə tər məsələyətdir? Olar bir dənə də maç eləyim. Məncə də axşam məsləhətdir. Nə tər məsləhətdir? Əzizim, evə tez gəl. Çiçəklərə də ehtiyac yoxdur. Yetər ki, sən gəl. Yetər ki, yanımda ol. Sevirəm səni. Nə tər məsləhətdir? Mən sənə bir söz deyim. Bu yükünün altından ki, bu çıx da, sənin o kişilərin var, ə? Onlar bu yükünün altından çıxanmazdır. Mən onlardan soyutmada sən canım. Məşk olsun, məşk olsun. Ətər eləyib, səndə də bədən var. Canım üçün məndə bir dənə əzələ sıxı kürəyimi ortasından. O da qoz beləm odur. Sən neyin adın, ha Zeynal? Güzənin. Bir kəlmə ilə dedin. Nə tər məsləhətdir, su? Ailə də belədir, ailə təməl. Kişi necə qoysa ailə, elə də gedir. Təməli kişi necə qoydu, elə də gedir. Ona görə də arvatla ağızlaşmışsan, sporlaşmışsan. Nə dedi? Elə nə tər məsləhət. Ola bilər, olmaya da bilər. Sözlər var da. Sehirli sözdür, bax o. Sehirli sözdür. Çox sehirli sözdür, onu mən haradasa istifadə edəm. Ona deyirsən, məndə də yar-yardır o, ha? İstifadə edəm, yəni o bitdir. Nura gəlsin, mən onu danışaram da. Bilək də, hə, yox, yox da, Şomu, bura gə görüm. Şomuya bax. Hayf o kişilərdən. Bura gə görüm. Atan məsləhətdir. Bura gə, tez elə. Gəlirəm də, gəlirəm də. Tez gə. Eşdirsən? Gəlirəm də o. Hə, eşdirəm, buyur. Sənlə axırıncı danışığımızı eləyirik. Hə, hə, yox, yox. Alınmırsa nişan qaytaraq, çıxaq gedək evimizə, işimizə. Hə, buyur. Hə, sonra? Bəni deyirəm. Hə. Mən öz toyumda ürəyim istəyən o belə açıq gəlinlik paltarını giyinməsəm, mən sənə evlənmirəm. Nə tər məsləhət? Hə? Nə tər məsləhətdir? Ala bu dılğır üzüyvi. Sağ ol. Kimi kişinin nişanı vardı. Bunu yenə qoydum bulanın muduna. Cəbər, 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 cəbər. Mən deyirəm mi, bunda problem var? Hacı, özü ələ. Zeynal, nə tər məsləhətdir?
üzrü verdik, getdi. Yox, sən də prosa nə təlməsələrdi, işləmədi. Sən də işləmədi. Bə, deyirdin, bu seyri sözü zeyb var. Nə oldu? Oğlum, məsləhətdə olsaydı, qalardı. Bir məsləhətdə də ölmür. Bə, nətər oldu bu? Ə, bu, yəni, olam. Olam mən. Zor, ara getdim. Hələ, Nuray, ara getdim. Belə şüştədi. Hə? Belə şüştədi. Şüştədi? Şüştədi. Bunun üstasıq maşını var imiş, sürdü çıxı getdi. Nuray! Hacı. Ay, Nuray! Nuray! Ay, Nuray! Gör nə deyirəm? 47 yaşında nə olmasa? Dözmüsən axıra kimi döz. Həvə, ay günüm anısın qoğaram həməsində. Gör, gör nə deyirəm? O, səhərdə söz var, ha. O, dəqiq işləyirdi, ha. Mən də işlədi, ha. İşlətməkdən çox şey asıldı. Məsələn, mən neçə il traktor işlədirəm də, ha. Traktor işlədə bilirsənsə, o sözü rahat işlədərsən. Onu da deyirəm, bəkə, mən də alə həti bunu, mən. Ənə tərməsləyətdir. Necə, sən də deyəndə başqa söz bilmirsən. Hə, demə, ənə nə var onu deyirəm, deyirəm də tərməsləyətdir də. Sponsorumuz Abşeron Ticaret Mərkəzidir. Ev üçün almağa nəsə ehtiyac varsa, bunu haradan alacağınızı düşünərək özünüzü yormayın. Abşeron Ticaret Mərkəzi sizi belə qayğılardan azad edəcək. Tikinti materialları, mebel, aksesuarlar, elektronika, mətbəx avadanlıqları, santexnika məhsulları, keramika məhsulları burada rahatlıqla tapmaq mümkündür. Abşeron Ticaret Mərkəzi, evin üçün hər şey, ünvan, meyvəli bazarın yanı. Xüsusi sponsorumuz New Holland-dır. Dünyada kənd təsərrüfatının lider brendlərindən olan New Holland-ın müxtəlif təyinatlı traktorları və kombaynları mövcuddur. New Holland traktorların bir sıra universal modellərində mövcud olan Power Shuttle funksiyası sürətlər qutusunun eyni pilləsində, eyni sürətlə irəli-geri hərəkəti, GPS funksiyası isə dəqiq səhvini təmin edir. New Holland-ın bax təyinatlı modellərində T495F modelində mövcud olan ön və arxa güc ötürücü vallar vasitəsilə traktorun həm ön, həm də arxa hissəsində aqregat qoşmaq mümkündür. New Holland-ın ölkəmizdəki rəsmi tərəfdaşı Priol Leasing şirkətidir. Siz New Holland brendinin müxtəlif təyinatlı traktorlarını və kombaynlarını 40% dövlət subsidiyası, nəqd və ya leasinglə Priol Leasingin Azərbaycandakı 20-dən çox satış nöqtəsində əldə edə bilərsiniz. Qardaş, mən bəli. Bir dərdə düşmüşəm. Aha. Deməli, oğluma dedim ki, universitetə gir. Bəli. Bu da girir. Deyirəm ona bir dənə telefon, bir dənə də kompüter alım, nə deyirsən? Bizdə Honor məhsulana möhtəşəm kampaniya başlayıb. Bax, bu gördüyünüz Honor 90 smartfonu bizdən almaqla siz qulaqcığı üstündə hədiyyə verilirsə və Honor səs yönləndirici. Honorun notebookunu alsaz bizdən, mouse hədiyyə və təbii ki, notebookun çantası hədiyyə olaraq sizə veriləcək. Mənim onu da qeyd edim ki, bizim məhsullar daxili kreditlə sizə veriləcək. İlkin ödənişsiz Honor telefonu 12 aya, notebooku da 18 aya. Taksit kartınız varsa 24 ayda eləyə bilirik. İlk səhnəciyimizi bəyəndiniz. Uzatmadan ikinci səhnəciyimizə keçid almaq istəyirəm. Səhnəciyimizin adı belə adlanır. Şalvar zamoklarının sexi. Alqışlarımızla. Gəlin müdür, gəlin, gəlin. Nə olub, nəsə boğazında qalıb? Elinizi onun görə. Sən gəd özümə fikir verə. Bu nə giyimdir, kök oxşuysan. O boynundakı pirişki də sıxmin dəvə demişəm sənə. Mənə bax. Mən müdür. Saat 9 tamamdır. İşçilər hələ idarəyə gəlməyiblər. Hanı bunlar? Hanı işçilər? Müdür. Bəli. Düb bədüzdürsüz. Mən hamısına demişdim ki, saat 9:00-da işdə olmaq lazımdır. Bəli. Amma buna heç kim fikir vermir. Bəli. Bilirsiniz nə dedi? O məsəl var, deyir, itə yiyəsinə görə hörmət edirlər. Amma bu şirkətdə nə itə hörmət var, nə yiyəsinə. Bir dənə təşkil edir, necə oldu? Nə itə hörmət var, nə yiyəsinə. Bəli. İtə
itəciyəsinə görə hörmət eləyərlər, nə itə... Mən tutam biləmi, sən nə deyirsən, ne? Tutamırsan, biraz yaxın gəl də. Gəldim yaxın. İtəciyəsinə görə hörmət eləyərlər. Bizim şirkətdə o qətiyyən yoxdur. Evi yoxdur. Yoxdur, mən. Evi yoxdur. Demək, bir sən gəlmirsən, bir də müdür olaraq mən gəlmirəm. Bəli. Gəlsinlər, soruşacam səbəbini. Bəli, mən saat 9-a qalmışdan gəlmişəm. Bəli. 9-a qalmışdan katibədən qabaq gəldim ki, aha. Sizin çayınıqı zadı yandırım, bir otağınıza bir əl gəzdirim. Otağınızda o iyi verən o zad var, onu yandırım. Bəli. Vallahi sizə katibə lazımdır. Niyə? Mən hər şey deyirəm. Hələ, orada... Nəyi bacarmıram, deyin, onu deyiliyim. Hələ, orada elə işlər var ki, o katibəliydi də, sən nidir? Öyrənərəm də. Nə öyrənərsən? Nitildi, mənlə işli sən, hələ bir dənə şey öyrənməmsən sən. İşçilər qo gəlsin, qo gəlsinlər bir-bir, gözləyəcəyəm burada, gözləyəcəyəm axıra kimi. Gəlsinlər, səbəbini soruşacam. Kim səbəbini başa sala bilməsə, 400 maç cərimə eləyəcəm, vəssalam. Məsuliyyətsizin biri gəldi. Bunun vidinə fasonuna bax, panda balasını oxşayır. Sağ ol, Arfan. Sən ağzını döşəyilib. Yox, sənə sağ ol verin. Samir, mənə cavab ver görüm ki, sən işə niyə gecikibsən? Cavab ver, tez elə. Nə? İşə niyə gecikmirsən? Kim gecikmə işə? Mən? Mən gecikmə. Sən düz bir saat işə gecikmirsən, Samir. Anamın canlarını olsun, mən gecikməmişəm. Nə danışırsan? Allah kimi gecikməmişəm. Necə anamın canları? Gecikməmişəm də mən daha. Yalan deyir. Bir saat gecikmək, bir saat. Gözünün içinə qədər yalan deyir. A, kimi nə qədən? 9-da işlə olmalı deyilik. Bəli. 9-da 5-də qalış mən işlə. Necə mən gecikmək, boyumu qədəşmək gecikmişəm? Yalan deyir. Gözünün içinə qədər yalan deyir. Nə saat ona qalıb, saatıma bax da. Ona. Neçədir saat? Müdür, sən görə bilsən onu. Onu biraz böyüyə qoy da, onu nə də bu bapınaca şey qoyum sonra? Bu böyümür də, o sizəkindən dör. Arif məlim. Saat 10-dur, düz 1 saat sən gecik. Arif məlim, 9-un yarısı mən gəldim işə. Bəli. Görüm ki, 9-un yarısıdır. Bəli. Biraz ikna oynadı, değil mi, telefonda? Bəli. Gözüm işin vaxtı gəlsin, kesim işə də. Bu da anamın canına mən gəlişim işəmiş. Anam mən sonra işe gəlişim. Yalan deyir. Yalan deyir. Anamın canına yalandırıram mən, Arif Məlim. Bak, müdür. Yalan deyir. Yalan deyir. Yalan deyir. Bəli. Əgərləri o 9-un yarısı gəlmişsə işə. Bəli. Şirkətin qabağında iqra oynayırsa. Bəli. Bu kördür, iqranı harada oynayır? Telefonda. Bəli. Görmür ki, saat ona qalır. Ha? Bu bir. İkincisi de dünenler ben hamle demiştim ki saat 9'da müdürün tapşırığı var. Bəli. Müdürün tapşırığı saat 9'da işte olmak lazımdı. Düzdü. Buna dedim, saati kur dedi ki benim kolumdaki saati ben aksesuar kimi işledirəm. Hı. Mənə dedi. Hı. Ondan sonra da gelip at kimi de üzümüzdə durur. At balak hanım. Sana dememiştim ki saat 9'da işte olmak lazımdı. Arif ben anamın canına vaxtına yapıp yalan dedi bu. Ben yaşayayım. Bildim de bildim de. Arif ben özüm dedim. Anamın canına da Arif ben Samir, Samir. Sen böyle oldun ki telet müəllim kadar olabilmedin. Arif ben telet dedim. Ben teletim telet. Telet müəllim kadar olabilmedin. Arif ben ben size ben söz deyim. Olur. Ben bana danıştım çövrəlirəm. Arif ben. Gel. Ben ana her şeyimi gelsem. Sen gargara edin. Sen ne kaçarsın? Ben ana. Ben ana her şeyimi gelsem. Mən anamı canım, mən burada andırsam. Bir yana, üzül istəyirəm. Mən anamı canım, andırsam, siz mənə inanmırsınız. Samir. Heç deyim, mən anamı canım, andırsam. Ha! Ha! Anamın canını, anamın canını. Sən belə ana qədri biləsən, get anamı qocaları evindən götür də. Ya, Samir, sən bu işdə balaca adam deyilsən. Samir, sən burada maliyyənin müdürüsən. Bəli. Həm də burada baş kovursan. Anam. İki dənə iştatda işləyirsən. Yeç oğlansan at kimi, at kimi sifətmə dirənirsən ki, işə gecikməmişəm. Arman, mən... Erkək at, buna bak. Arman, ama mən zaman gecikməmişəm. Öyle deyir, gecikməmişəm. Ay, sabah mən yıxılıb ölsəm, bu şirkətə kim gəli gələcək? Yox, yox. Bəli. Ölmək demeyin, xayiş eləm. Bəli, çox sağ olun. Ölmək demeyin, müdür. Bəli. Siz sabah yıxılıb ölsəz, bəli. Deyəcəklər ki, it ölüb, atların bayramı. Ölmək eləməyin. Bu nədən şirə? Necə nə? İt ölüb, atların... At ölüb, yoxsa it ölüb? Nə söz deyirsən, it ölüb, atların bayramıdır? At ölüb. At ölüb, it ölüb. İtlərim... İt ölüb. İt ölüb. Mən elə səhər o şirkətə girəndə bildim burada it ölüb. İyidən girmiyormur şirkətin ətinə. Tam başa sala bilmirsən. At ölüb, it ölüb, tam bilirəm bu nə deyir. Ben anamın canına anlayacağım. Ama yanına anlayacağım anamın canına. Anamın en zaman size gecikmemiştim. O ben sen at. Bu fiyandır bu. Ne danışır bu? Bilmirəm. Sahir, sahir sen neyləm sana? Ne yersen sen? Heç sen. Yalan diyor gözünün içine kadar. Yaş parmağı gidiyor. Hamsın yalan diyor. Yaş koy gelsinler birbirine soruşalım. Selam meleşim, selam meleşim.
Müdür, necəsin? Sabahınız xeyir olsun. Salam, necəsən? Mən sağ ol, sən nə təsən? Söz verdiyim kimi getdim. Dünən gördüm ki, müdür, sizə zəng gəldi. Siz o telefonu götürdünüz. Nə qədər klapkanı bastınız, danışa bilmədiniz. Hələ yaxşı, mən onu istəyirəm lan. İnanın söz müdür, məndə burada şey var. Mustafa, neçə oğlan sən, ayıbdır. Üzr istəyirəm. Mən görürəm ki, sizə zəng gəlir. Danışa bilmirsiniz, telefonunuz işləmir. Mən xəjalət çəkdim. Xəjalət çəkdim ki, mənim müdürümə telefon niyə işləməməlidir? Onda getdim bugün sabah sər-sər smart telefonunuza. Sizə bir dənə qəşəng fleşkə aldım, buyurun. Ha, çox sağ ol, əziyyət çəkmirsən. Smart Electronics, sənin üçün olsun, çox sağ ol. Çox, Samir, bax, mən sənə işə niyə bir saat 20 dəqiqə gecikmirsən? Mən, neyim? Sən burada balaca adam deyilsən, vəzifəm var. Bəli. Sən burada həm bax fəhləsisən buranın. Bəli. Həm zavxozusan buranın. Bəli. Həm də sən o bizdə o təsərrüfatın zəmdir. Bütün işləri sən baxırsan. Üçü birindəmidir? Üçü birində. Niyə gecikmə? Müdür, mən sənə deyirəm. Sən bax bura işə gecikmənən mənə hörmətsiz gəlirsən. Bəli. Özünə hörmətsiz gəlirsən. Yox, yox, mən. Xələt müəllimə hörmətsiz. Yox, yox, mən qatın söhbətə birbaşa sizə hörmətsiz deyirəm. İcazə verin. Söz deyim mən. Arif mən, mənə 5 dəqiqə sonra mənə bir dənə söz verəsin, anamız abi bir dənə bir şey fikirləşib sizə deyəcəm mən, özüm mənim. Behana, yaxşı fikirləş, fikirləş deyərsin. Müdür, mən üzrü səbəbim, mənim üzrü səbəblərim var, mən deyəcəm sizə. Mən elə ki, inansız, avtobusdan gəlirdim, bu Koroğlu metrosunun qabağında bir dənə profka var idi. Bir tıxac vardı, indən heç kitayədə elə tıxac yoxdur. Doğrudan deyirsin. Canım üçün. Gəldim avtobusdan, gördüm ki, avtobusun parasası dayanıb. Aha. Dayanıb da, mən işə belə getsəm, şey getsəcəm. Bəli. Baxdım ki, avtobusun yolu dayanıb, amma taksilər üstüdür. Avtomatik məndə olmayan beyin xoddandı. Düşdüm avtobusdan, avtomatik bir dənə taksi. Otdum taksiyə ki, tez gəlim işə çatdım. Çünki mən işə getsə bilmərəm. Taksi otmuşdum, balam taksinin yolu dayandı. Taksinin yolu, taksinin yolu bir tıxac var, indi də avtobusun yolu işləyir. Vah. Ha. Dedim bu işdə bir tərsliyi var. Bəli. Taksidən düşdüm, taksinin pulunu verdim, düşdüm, mindim avtobusa. Bəli. Avtobusa minmişdim, elə bir az getmişdik, avtobusun yolu balam bağladılar. İndi taksi şütüyür. Aa, taksiyə bir getmək edir, evi formula birdir. Taksi şütüyür, şütüyür. Dedim, işə gezmək olmaz. Düşdüm avtobusa, mindim taksiyə. Taksiyə minmişdim, yenə avtobus taksinin yolunu bağladılar. Hədə, nə oldu? Taksi dayanıb avtobuslar gedir. Aş ki, biri gedir, ikisi gedir. Dedim, ayıqa, axırıncı avtobusu minmək lazımdır. Min, düşdüm taksiyə, mindim avtobusu. Avtobusu minən kimi, avtobusa bir yerə mıxladılar. İndi taksi şütüyür. Nəsə, nə baş uzaqladım? Mən avtobusdan düşdüm, taksiyə mindim. Taksiyə düşdüm, avtobusa mindim. Avtobusdan düşdüm, taksiyə mindim. Baxdım, gördüm ki, qaraş, hamı çıxıb işin gündən acə, mən 2 saatdə Koroğlu metrosda min düşdüyəm, mən min düşdüyəm. Canım üçün. Deyə mənə bax. Bacım. Bu tərəfə gətir. Bu tərəfə. Yalandır. Bəli, buyurun, niyə? Yalandır, gözünün içinə qədər yalandır. Niyə? Bunun Koroğlu metrosunda nə azarı var? Danışır da. Bizim iş yerimiz Darmanovdadır, düzdür? Bəli. Bu özü də Sangaçalda qalır. Bəli. Nə edirdin orada fırfırlanırdı? Mənə bax. Nə edirdin orada? Mənə bax. Sən Sangaçalda qalırsan. Bəli müdür. Mən icazə ver deyim, hə müdür? Bəs... Onu deyirəm. Buyur. Mən Sangaçalda qalam. Gecə bazımcıda qalmışdım. Bazım da qalır Zabrat 2-də. Oradan gəldim elə avtobusdan Koroğlu ilişdim də. Yalan deyir. Mən bütün məlumatları öyrənmişəm, yoldaş bəy. Buyurun, deyirəm sizə. Mən sizə bunların hamısını ərz edə bilərəm. Buyurun, Xələt müəllim, buyurun. Bu... Tələt müəllim. Tələt müəllim, buyurun. Bunun bacısı 10 il bundan qabaq tümənində bir nəfərə ərə gedib. Ondan sonra əri ilə balada sönsür, bəna, nəsə, yola getməyiblər. Oradan bacısı çıxır, gəlir rayona. Sonra bunun... Kölündə, Almaniyanın Köln şəhərində yaşayan bibisi zəng vurur bunun bacısına ki, gəl burada mənim yanımda yaşa. İndi bunun bacısı hal-hazırda Köln şəhərində yaşayır. Hə. Bu yalan deyir. Bir üzrəm, sən mənim bacımı güdürsən. Yox. Hə? Yox, mən məlumatlar örgənləm işçilərin haqqında. Hə? Bacım mənim deyiz, mən bacım haqqında belə məlumatlar bilmirəm. Mənə bax, Sən işə gecikməyin bir qırağa. Heç bilmirsən bacın nə işlə məşğuldur? Ay, müdür, sənə qurban, bu mənə çaşdırır. Mən bacımı tümeyində ərdə bilirəm. Yəni, ərə verəndən sonra bir maraqlan da. Bu nə vaxt boşandı, bu nə vaxt Almaniyaya getdi. Mənim bibim yoxdur Almaniyada. Mənim bacım ara göndərmişsən sən. Ha, sən necə bibim yoxdur? Ha, bura gəl görüm, əkşi. Mən bunu qayda qalınla tümeyinə ərə göndərmişəm. Dəqiqləşdirin. Bunun iki dənə uşağı var. Bu çölündə nə gəzir mənim bacım? Ay ki, birinci mənim üçün belə şişici danışma. Belə normal adamsan, sən gel özün maraqlan. Sənin bacınla bibin çöl içərində. Schlagen 18 İxt Dolf küçəsində bina 23 ev 18
Telefon nömrəsin, biraz sonra deyəcəm sana. Mənə bax, Mənim bacım harada? Kimin evidir o? Kimin evdə qalır mənim bacım? Mən bilim, bacım mənimdir, mən bilməliyəm da, qardaş, mənim bacım haradadır? Bibibin evində. Pələt kişi, sən mənə de görəm, sən onun kölündə yaşamağın bildin, onu qoyduk qırağa. Sən konkret evin içinə kimi girdin, neyin deyə? Sən haradan bilirsən mənzil neçədir? Ağır da ki, anamın canı ağır. Bilirsiniz, yoldaş müdür? Bəli. Mən gecələr yaxşı yata bilmirəm. Mənim astroxondrozum var. İndi də var. İndi yox, indi yaxşıyam. Hə, yaxşı ol. Onun üçün yaxşı yata bilmirəm deyə girirəm onun bunun məlumatlarını öyrənirəm sizin üçün. Bəli, çox sağ olun, çox sağ olun. Hə, bildim, bildim. Bəli. Anam əzizam, ürəyim sıxıldıca, anam əzizam. Niyə, niyə? Mən bir dənə sizə şey demək istəyirəm. Mən bayaqla düzdür, çox belə həyatsızlıq elədim, çox irəli getdim. Bəli. Biraz vicdan əzabı çəkdim. Anam əziz, anamı sorvadım. Onda deyirəm, niyə gecikmisən? Bax, anamın əzizamı deyirəm, da mənə qulaq olsun. Deməli, mənə elə bir şey, dünən axşam bizim qonaqlarımız gəlmişdi. Aha. Onlar elə bir çox oturdular da. Aha. Mən də gec yatdım, ona görə biraz yuxuya qaldım. Mən anamın canına doğrudan deyirəm, yalan deyirəm, anamın əzizamı doğrudan deyirəm. Nə deyirsən sən? Amma anamın əzizamı doğrudan deyirəm, yalan deyirəm. Sən yalan deyirsən. Yalan deyirsən. Anam en son yalan demirəm mən. Yalan deyir. Ay, anam en son deyir yalan demirəm mən. Dedem ne zıt canlıysın yalan deyirsən sen. Anam en son yalan demirəm sen yalan deyirsən. Sen anan yatma bir. Anam en son yalan demirəm mən. Yalan deyir. Bu böyle çok uzatacak. Məncə bunun anası gelsin. Bəli. Siz onunla dilbədil danışın. Məncə. Danışacağım. Danışacağım. Mən sizə deyirəm. Anam anlaştı o gelmedi bu danışma. İşe geçkenleri 400 manat 500 manat civarında cərimə edəcəm. Bak seni de edəcəm. Civarında. Civarında. Hansı küçə dedi Almanya'da? Sen Aydın. Günaydın. İxtin. İxtin. Dolf. Dolf. Bina 23. 23. Ev 18. A sen benim başım haqda neler bilirsen cəhsən. Minibos uşaq bezləri Azərbaycanda yeganə uşaq bezidir ki, elə ölkəmizdə istehsal olunur və xaricə satışa çıxarılır. Onu da deyim ki, minibos uşaq bezlərinin hazırlandığı xam mal ölkəmizdə satışda olan digər premium bezlərin hazırlandığı xam mal ilə eynidir. Siz də körpələrinizin gecə rahat yatmağını istəyirsinizsə, minibosdan seçiminizi edin. Minibos alın, razı qalın. Xüsusi sponsorumuz fiber yapışdırıcılarıdır. Fiber ən ekstremal tikintilərdə aqlay, metlax, mozaika yapışdırmaq üçün ideal seçimdir. Fiber fasad, fiber mega, fiber white, fiber standart tikintidən ən yaxın dostunuza çevriləcək. Fiber magnet kimi yapışır. Burada, amına bax, bizonsuz futbola baxırsa, bəh, bəh, black diamond, göy bizon, gücməndədir. Nanəli bizon, qırmızı bizon, sugar free, yəni şəkərsiz bizon. Bəh, bəh, bəh. Aa, biz ondan içdim, əhvalım düzəldi. Salam Arif müəllim. Salam əleyküm, salam əleyküm. Mənə bax, Şəfiqə. Bəli. İşte, 1 saat 20 dəqiqə gecikmisən. Niyə gecikmisən? Səbəb nədir? Nə baş verib? Necə gecikmişəm, Arif müəllim? Necə gecikmisən? Necə olur gecikmək? Gecikmək bir cür olur da, işə gecikirlər. İşə gecikmisən. Mən müdür gəlmişəm 9-da, sən gəlmişsən 11-ə işləmişəm. Bəli. Mən gecikmişəm. Bir dəqiqə, mən işə necə gecikmişəm? Bir işə necə gecikmişəm? Saada bax da, 1 saat 20 dəqiqə gecikmisən. Məsləhsiz də anam ən zəmin məsləhsiz deyirlər. Nə oldu? Hansı operettadır bu? Bu hansı operettadır? Arif müəllim. Az ağlayanda zebra yoxşursan, Arif müəllim. Ağlama, mən də kövləndim, sən ağlama. Ağız elimi zopakta yıxan anam insanı. Arif müəllim, səhər işə gələndə bilirsiniz nə oldu? Arif müəllim, qapıdan elə çıxırdım işə gəlməyə. Yoldaşımı qapıda pristup tutdu. Yox! Təcil apardıq yeni klinikaya. Reanimasiyaya. Öldü. Yox, reanimasiyada vəziyyəti çox ağırdı. Ay, ay, ay. Anam nəsə, ötürür ki, bax.
Sen dələsən. Sən nəsən? Kirpisən. Bu nə səsdən çıxarsan? Anam nə əsas sincabdır. Mənə bax. Ha, sənin neçə dənə üzün var? Yaxşı. Necə? Sənin ərin rənimənsədədir. Ha, sənin neçə dənə ərin var? Neçə dənə ərin var sənin? Ha? Sənin ərin 5 dəqiqə bundan qabaq. Oo, nə deməkdir? Əlində korasan, bir əlində də kopi, Instagramda şəkil paylaş. Nədən olur bu? Ha? Reanimasiyadan çıxıb ki. Ay, vay, vay. Düz deyir, mən də gördüm. Xəbərim olmayıb, xəbərim. Utanırsan heç bayaq ki. Ay, sən ağac dələn. Göz yaşlarımdan vah, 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 vah. Utanmırsan az, işə geç kimisən, mənə deyirsən, ərim reanimasiyadadır. Hamımızı cərimə edəcəm, 400 manat, 500 manat civarında. Bəli. Sən nə oldu? Anam əziz alıb, bir dənə söz deyim. Dinə. Bak, anam əziz, bu özü yalan demirəm, bak, görə deyirəm. Ama mən bayaqları dedin. Düzünü denen. Ya düzün deyirəm. Denen gör. Özəm şey demədim. O demişdi ki, kurasanı paylaşıb yazmışdı ki, hayırlı cumalar. Onu da yazdım. Onu demədim. Mənim bax. Gör nə deyirəm. Bax mən səni yalan demirəm. Mən vicdan əzabı çəkirəm. Anamın əziz gör nə deyirəm bax. Mən ola bilər də yalan deyirəm. Ola bilər nəsə ola bilər insanlıqda işdə gəzişəndə nəsə bir şey var, fikirləşməli. Bax, anamın əziz canı and olsun deyirəm. Anamın əziz canı deyirəm. Bildim. Əziz canı and içib anam zəhmət çəkib əllərin qabağına mənim şalvarımı yumuşdu. Hə. Zivədən asmışdı, səhər üsbət eləmədi ütüləməyə. Mən də onu geyinəmədim, biraz ona görə yubandı. Bax, anamın əziz canına olsun, mən yalan demirəm. Yalan deyib! Az ağacda lən, kes beni. O sən necə adamsan ha? Yalan deyib! Yalan sən deyirsən, anamın əziz canına, mən yalan demirəm. Midir, midir. Bəli. Sən ən etibarlı işçimsənsən, deyilmə? Bəli, maraqlamışam. Onun anası bəli. Bu dəqiqə Dubaya qızılçın gedib. Qızıl ardarı eləyir. 23 günorta 15:40-da onun anası düşəcək aeroportda. Buradadır. Anamın əziz canı yalan deyir. Anamın əziz canından olsun yalan deyir. Mənə bax. Anamı de... Mənə bax. Ha. Mama necədir? Sənə dedim dədəmin əziz canı üçün yalan deyirsən sən. Mənim də sizə sözüm yoxdur. Gördün? Gördün ki, dəqiqəncə necə yalanlayacaq. Hamısı bir-bir cərməliyəcəm. Hələ buna bax. Hələ, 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 Sabahınız xeyir olsun. Ha, kimin alıcınıdır? Kimin alıcınıdır? Gətirin tortu bir fren. Kimin alıcınıdır? Sən alıcınıdır. Ha, portakal freşi. Buraya gəlin. Sən alıcınıdır. Sən alıcınıdır. Mamasının. Anam, əylətən ne? Elin zəhlə dedin. Ha, kimin alıcınıdır? Gətirin tortu fren. Gətirin tortu fren. Buraya girme. Buraya girme. Buraya girme. İşe gezişi bir abur sabır saat yarım gezişi. Kim lan? Kim lan? Bu dakika sen az günü burada şey edersen tortu da özünü filiyetsen. Niye gecikmiş sen işe? Bambırlık elime. Bırak hamısı bir elimiz geçmedi. Gizemedi ama. Ömür boyu sen bilirsen ki bizim şirkete pul lazımdı. Ben özüm de bancilerde bak kredite böyle. Maçını da vurup yazmışım. Ustada bir yandan yıkır. Pul yoktu. Bu boyda şirket açmışıq, şalvar zamı koyu, istehsal edirik. Sizin uzbatınızdan mən şirketimi qura bilmirəm. Çıtaya nəzik adaptör vurduq, məhv olduq. Dubaya ataplini vurduq, məhv olduq. İndi bu zamı da batıran qalab üç gündə. Ömür boyu mənə demişsən ki, müdür, mənə maaşımı qabaza verə bilərsən, vermişəm. Artıra bilərsən, artırmışam. Niyə gecikirsiniz işə? Ha? Niyə gecikirsən də? Müdür, sən bilirsən ki, mən səbəbsiz yerə iş vaxt gecikmərəm. Buyur, izah elə, niyə? Nə olur? Evdən hazırlaşırdım ki, elə qapıdan çıxım işə gəlim. Hə-hə. Görüm, gecikirəm. Bəli. Yaxşı, möhkəm ol. Möhkəm ol, nə olur? Nə olur? Arvadımın sancıları tutdu. Hə. Apardım xəstəxanaya. Hə. Baba olursan. Baba olurum. Baba olursan. Ay, təbrik edirəm. At olursan, at olursan. Sözün açığı müdür, hələ bilmirəm nəyəm olacaq. İndi qız da oğlan da olub bilmirəm. Amma mən bilirsən ki, bu şirkətə işə gələndən mənim bir arzum olub ki, mənim bir oğlum olsun, ona sizin adınızı verim. Əla. Oğlan olsa adını qoyacam Ələt. Arif. Arif, Arif, Arif. Arif. Adını qoyacam Arif. Bəli. Qız da olsa sizin adınızı verəcəm. Arif. Yox da, elə bir axırında bir dənə ə hərfi artıracağım. Arifə. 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 Olsun, ha. Çox sağ olun, gönlədim. Çox sağ olun. Bax, çox sağ olun. Hamınızı cəlm eləyəcəkdim. Bəli. İşad xəbərə görə dəymirəm. Çox sağ olun, çox sağ olun. Ver, telefonu bir dənə təbrik eləyim. Nə təbrik edirsən? Yoldaşınızı təbrik eləyim də, bir dənə zəif olurum, girim. O yığıb, çünkü məndən qabaq yığıb. Nə? Arvaz nədir? Güləşə bacı. Salam, Mələk. Nə tərsiz Güləşə xanım?
Güləşə mənim arvadımdır. Bəli. Güləşə xanım, sizdən bir şey maraqlanacağam. Bir dəqiqə, aç, mənim arvadımdan iddia etsəksən. Bildi də, bir gözlə də səbrin olsun. Vay, nə gözcüm, ha? Güləşə bacı. Güləşə bacı. Bir dəqiqə dayan görüm, bir dəqiqə dayan, alo. Hadi Güləşət, da Güləşənə danış. Sən niyə danışdın mənim arvadımdan? Ha, sən arvadını yemədin ki, bir səbrin olsun da, ha? Yox, acaba bir yey, ha, mənim arvadımı. Ay Güləşə. Ver məndən. Güləşə bacı. Ver məndən. Mən... Lənə, çəkil bir qan. Bir dəqiqə, buyurun. Məndən başqa mənə danışır, ya, bir dəqiqə. Alo. Yo, yo, qardaş, mənim başımla danışır, mənim başımla danışır. Güləşə bacı. Başa əlaqədədir. Bir dənə o bir otaqda danışım gəlir. Hansı otağa keçirsin? Bir dənə rahatla. Nə otağa keçirsən? Mən hələ ona bir otağa girməmişəm. Sən nə qarışsan? Burada danış. Ha, burada danış. Güləşə bacı nə tərsiniz? Yaxşı, yaxşı. Təbrik eləyirəm, təbrik eləyirəm. Hə, içdim mama olubsunuz. Hə, təbrik eləyirəm. Haradasınız? Aerobikada? Aerobika hansı o? Hə, yerdən? Ay, utanmırsınız siz. Ay, biriniz abır həya eləmirsiniz. Biriniz deyirsiniz ki, nə bilim, ərimi şeydir yani, məsədə deyil. O birisi deyir, mamam şalvarım yumuşdur. Bu birisi deyir, məndə arvadım hamilədir. Yaş adamsınız. Anamdan kişi dövranı qardı, anamdan insanım. Elə işləyin ki, müdür sizi danlamasın, müdür sizdən söz deməsin. Siz müdürdən asılı olmayın, müdür sizdən asılı olsun. Bəli. Ona görə də, işə gecikdiyinizə görə, hamınızdan 500 manat ciyərimə, vəssalam. Ya, bir dəqiqə, çox xahiş edəm. Anamı əzizanı, anda olsun bu söhbət mənə görə ləzzət eləmədi. Niyə? Xeyrə ol, ey müdür. Hərdən maaş gecikəndə, üstünə 500 manat qoyub vermirsiniz. İndi biz gecikəndə bizə 500 manat kəsirsiniz. Zəhirmar. Bu söhbət mənə çox ləzzət elədi. Çox halal olsun. Halal olsun. Ona görə də heç birinizi cərim eləmirəm. Bugün keçdim sizin günahınızdan. Bugün keçdim. Nedir? Gəlin, bəli. Mən nəyə baxıram? Nəyə baxırsan? Deyirəm, bu boyda söhbət edirsiniz. Bəli. Bu boyda elə bil ki, it hürür, karvan keçir. Heç kim reaksiya verir. Bunları bildim. Bu reaksiya verir. Bir dəqiqə daha ne? Nə tərdiniz onu? İt hürür. Elə bil ki, siz danışdıqsa. Bəli. İt hürürsünüz. Havav. Hürürsünüz. Aha. Karvanıma dayanmır keçir. İt hürür, kervan keçir. Ay, sağ ol. Tam tuta bilmirəm nə deyirsən, amma yaxşı sözdür. İt hürür, kervan keçir. Bəli. İndi burada mən kervan oldum, it oldum, onu dəqiqləşdirərəm. Ona elə. Gəlin işimizin başına, gəlin. Çox sağ olun. Anam Elzama yaxın. Gəlin, hanım hanım. Gəlin. Heç bir şey dəqiqləşdirəm. Gəlin. Gəl da. Gəl da. Anam Elzama anında olsun. Mənə bax. Bazı mı tanıyır? Merhaba. Bacın yığır. Qoy, mən cavab verməyim. Sən özün danış. Alo. Ay, bacı. Mənəmə qardaşın gönül. Ay, sən nə gəlsən Almaniyada? Sən nə vaxt boşanmışsan, mənim xəbərim yox. Bu kişi kimdir, sən bunla nə yaz... Mən soruşma da, məni soruşma. Onu soruş, gör, hardadır, nə işlə məşğuldur. Mənim kontrolüm gedir də. Az, mənə bax, nömrə verəcəm, qaymıra dəcəm. Sponsorumuz Şassi Avto Ehtiyat Hissələri mağazalarıdır. Sürücülərimizə tək şəxsiyyət vəsiqəsi ilə sərfəli kredit imkanları və həmçinin ehtiyat hissələrinə rəsmi zəmanət təklif edir. Şassi mağazalar şəbəkəsi Bakı, Xırdalan, Sumqayıt və Masallı şəhərləri üzrə ümumilikdə 16 mağazası xidmətinizdədir. Ehtiyat hissələrinin satışı ilə yanaşı Şassi şirkətinin Bakı şəhərinin 20 yanvar Köroğlu ərazilərində avtoservis və avtoyuma xidmətləri fəaliyyət göstərir. Şassi, illərin təcrübəsi. Salam mələkim, usta. Salam mələkim, salam mələkim. Usta, bəli. Sən mənim bu bağımdakı hovuz düzəldirsən. Deyirəm, birdən onun o mozaikaları qopar. Bizim arvad da çəkilidir. Kəllə cazı bura, bir abralar suzar. Qardaşım, narahat olma. Hə. Sənin bağında tikinti, təmir işlərini hamısını fiberlə görmüşəm. Doğrudan. Bağım mozaikaların fiberlə yapışır. Nə danışıram? Kafil metlağın fiberlə yapışır. Ağlayın fiberlə yapışır. Özəl fiber elə şeydir ki, maqnet kimidir. Yapışdı, qopur. Canım üçün, mənim arvad qohumlarım var. Hə. Elə bir ki, onları mənə fiberlə yapışdırmışlar. Qopurlar ki, mənim canımdan.
qopmayıblarsa, bundan sonra heç qopasız dövdür. Nə danışır? Hə, uğurlar sənə. Nə vaxt lazım olsa qulluğundayım. Öpürəm. İndi götürək də. Götür, götür. Götür, götür. Götür, götür. Götür, götür. Vay, xalanı salam. Səndən incimişəm. Bir dəfə gəlib xala olğa sən bir dəfə xeyir dua vermirsən. Bir demək xala olğa, mən nə bilim sən Hövsanda belə 3 mərtəbəli yekə bir dükan açmısan, özə smart elək qoymusun. Nəyin ki Hövsanda? 28 mayda, Xırdalanda, Qubada, qara-qara evdə, inşaatçılarda 7 dənə filialımız var. Bax, uşaqlar üçün kompüter və oyun avadanlıqları, televizorlar, iqlim avadanlıqları, böyük və kiçik məişət əşyaları. Sizdə Apple var. Smart Electronics Apple şirkətinin rəsmi satış nümayəndəsidir. Xalaoğlunun telefonunu salırsan aylıq kreditə, ilkin ödənişsiz, faizsiz. Yaşa! Xeyriyə. Bu çikodur. Bəli. Qara ildırım. İri dənəli, duzlu, ləzzətli. Deyil, bu bütün dükanlarda var. Var. Doğrudan. Yaxşı, mən getdim. Aa, elə çiçək qutublarına görə gəlmişdim. Ya da başqa nəyə görə gəlməliydim? Sağ ol. Əzizim, gör sən hara gətirmişəm. Quiksin məişət avadanlığı mağazasına. Burada hər şey var. Ütülər, ət çəkən maşınlar, toz soran, mikser, mikrodalğalı soba. Yəni sən ərə getmək üçün bütün cəhizləri Quiksdən seçəcəksən. Ev hələ hazırdır, sən eləmək istəyirsən. Quiksin sidici sobaları var da. Birini alacaq, hər şey həll oldu. Yo, mən belə başa düşürəm ki, bir qız bütün cəhizləri Quiksdən seçəcəksə, onun evdə qalmaq şansı yoxdur. Əlbəttə. Bu arada 29-u toyumuzdur. Kostyumunu geyin, gəl. Ha, nə? 29 ay qız, kostyum hazır. Və beləliklə dostlar, gəldik bu dəfə də komediyanamızın sonluğuna. Amma sonda bir təşəkkürlərimiz var. Bizə dəstək olduqları üçün Elmola dərin təşəkkürümüzü bildiririk. Elkas butikə dərin təşəkkürümüzü bildiririk və Arzumun butikinə minnətdarıq. Çünki bizi belə geyimlərlə, ən əsas xanımlarımızı bu geyimlərlə təmin etdikləri üçün. Və səhnə dekorlarına görə qardaşlar Meybelə sonsuz təşəkkürümüz var. Minnətdarıq sizlərə, var olun. Və beləliklə, əziz tamaşaçılar, sağ olun, sağollaşırıq sizlərlə. Gələn komediyxanada görüşmək ümidi ilə. Salamat qalın.